Dişlərinizi yuduğunuz zaman damağınız qanıyırsa, bu ciddi xəstəliyin göstəricisi ola bilər. Nəticədə dişlərinizi itirə bilərsiniz. Bu barədə Bioloji Tibb Mərkəzinin Göyçay filialının stomatoloqu Naibə Quluzadə danışıb. Diş əti xəstəliklərinin ilkin simptomları qızartı, şişkinlik, fırçalama zamanı qanama və yaxud sərt qidalar yedikdə qanama ola bilər. Bu diş əti xəstəliyinin belə deyək, ilkin simptomlarıdır, amma daha ağır formalarında yəni ilkin simptomlar diş ətinin yəni çəkilməsi, taç hissəsinin, dişin taç hissəsinin uzanması və həmən nahiyədə həssaslıq yaranır. Xüsusilə də bu dişlər fırçalayan zaman baş verir. Ona görə pasientlər həmən nahiyəni çox fırçalamağa çalışmırlar və yaxud ümumiyyətlə fırçalamırlar və bu da bir müddət sonra yumuşaq diş ərpinə və sonra diş daşlarına gətirib çıxardır ki, hansı ki diş əti xəstəliyinin daha da sürətlə inkişaf eləməsinə səbəb olur. Və ona görə sadaladığım simptomlardan hər hansı biri varsa, mütləq şəkildə stomatoloqa müraciət olunmalıdır. İlkin mərhələdə müəyyən olunduqda damaq 2 həftəyə müalicə olunur. Damaq müalicəsinin gecikmiş halında isə implantların qoyulması üçün damağın əməliyyat olunması vacib şərtə çevrilir. Diş əti elə bir xəstəlikdir ki, nə qədər tez üstünə düşsək, bir o qədər müalicəsi daha yaxşı olur, effektiv olur. Amma geç formalarında artıq müalicə ilə alınmır, biz əməliyyat yoluna keçirik. Həmçinin həkim qeyd edib ki, dişlərinizin sağlam olması üçün gün ərzində 2 dəfə səhər və axşam onları təmizləməyiniz çox vacibdir.